Sən bilən yaxşıdır ey Rəbb-i Kərim. Sən bilən yaxşıdır ey Rəbb-i Kərim. Sən vuran nəqş ü puzanmaz heç bir. Kəs günən ayrılığın ömrünü ya ya yarat ayrılığa bizdə çəkim. Yarpaq olmaz bilirəm yarpaqdan. Olmasa yavrə bəcər səndən him. Senin eşkinde belavler hamısı sehlidir, sehl, elahi su içim. Şer'ide bir hükmü varımızdır ki nezaseti gayri müteaddiye yani özünü sana insana suvaştırmayan mındarın üstünde eğer alın boyda təmiz səcdə yeri tapılsa vacibi yubandırmğın gecişdirməyin yeri yoxdur. Burada burada məmurun içərisində vacibi yerinə yetirməkdə dəğdəğə vardır. İçəri paydır. Əşih bulaşıq. Amma Qorxu gündən ki hər bir yer gül kimi təmiz. Gül kimi təmiz olsun və secdə qılmağa pay bir alın tapılmasın. Yəni içəri fikir, düşüncə bulaşıq olsun və eşik tər təmiz. Azdarun xərab az burun oba. Kur'an-ı Müteal Allah'ın insandan geraetidir. Kur'an-ı Müteal Allah'ın insandan geraetidir. Ve insan bu emre bitmekle Allah diyenleri özünde oldurmalıdır, bitirmelidir. Hazət Həqdir, ey insan, mən səni özümə və üzümü üzünə tay yaratmışam. Sən dillahdansan və ona sarı da qayıtmalısan. İləyh racun. Və bu yolda mənə sarı gəlməkdə də özünə taylar ilə müsabiqə, yəni yarış etməlisən. Hal yetenafasil mutanafisun Allahı cazibe ahtaran məmur Allahın adresini itirsə milyon milyonlar il onu axtarsa da onun milyonlar il onu axtarsa da ondan uzaqlaşacaqdır Onun ilahi siması get Ced gedə qarğınacaqdır. Yəni bu nas ki Mütəalallah üç yerdə ona Rəbbinnas, Məlikinnas, İlahinnas. Rəbb, Məlik, İlah olduğuna güvənibdir o adam olacaqdır ki onun şəhrindən Allaha fəran cana aparılmalıdır. İnsan Bu sırrlar xəzinəsi olan əsrarlı sırrlı məvcud. Demək olar ki Hazrat Hakk'ın yazdığı məsnəvidir. Məsnəvi fena yasni zərəbə babından fena yasni sözündəndir. Yəni əymək, bükmək, ikiqat eləmək, üz üzə çevirmək İnsan həzrət-i Hakk'ın iradəsinin günəşinin müqabilində kölgə kimi açılır, büklür, yoxlanır və varlanır. İnsan əmr-i Qur'an'ın ışığında özünü və çıxarlarını oxuyub, oxutdurub El mümini mir mümin. Cirey, o cirey. Ayna sonu biçtilere. İnsan emrin Kur'an'ın ışığında özünü ve çıxarlarını okuyup, okutturup ve oldurmalıdır. Ama bu özünü okumak ve okutturup, oldurmak insandan taza bir kerağet değil. Ele olsaydı, daha peygamberlerin adı müzekkir olmazdı. Yani yadasalan olmazdı. Ve Allah'ın da senetinin nagisliğine delalet edilirdi. İnsanın da Kur'an'a tay, Uganus'a tay, ayrı ayrı küllü dammayan, küllü dammayan geraetleri ilk ezelden insan ile yaranıplar, və o zər aləmində onların hamısını oxuyandan sonra ələsti sözünə bələd edibdir. Zamanın barmaqları insan adlı bu kitabə varaq vurduqca ondadcı çıxarlar özləri özlərini göstədirlər. Ondadcı çıxarlar özlərini göstədirlər. Necatçı Yeraltı olan zatlar zamanından özlərini eşiyə atırlar. Ha belə bəqada bu torpaqlı mövcudunla əkiz tay və hamaşdır. Amma şəraitin amma şəraitin görünməndə muxtar bu mövcud özünü bəqaye ad eləməyə məmurdur. İxtiyarı göstərməlidir. İnsan məmurdur, arizi və qondarma nurlar. Onun qəraətini dəyiştirən yerdə, yəni onu əmrdən qoyan yerdə muxtarlığının kəramətini görsəsin. Əmrə məmur olan birisi əgər əmr sahibinə riya eləsə, yəni özünün əmrə bitməsini göstərtməsə İster istəməz şeytana riya eləyəcədir. Şeyx Zeynəddin Şahidə-sani'nin dediyinə görə əmrə bitməyən birisi o məmura bənzəyir ki ondan buğdanın arınması istənilibdir. Neçə gündən sonra O buğdanı armamış əlbabın qulluğuna gətirir və deyir: "Kün mən qorxurdum ki, istənilən kimi buğdanı arıda bilməyəm, onu kökdən arıtmadım." Belə ki, iki havalı olmaq insanın qəraətini əmridən dəyişir. Və bollu baş ağrıları və bollu baş ağrılarının da səbəb olur. Azadlığı o ölkəndə deyirdi. Azadlığı o ölkəndə deyirdi. Mən yayınım. O yayınsın, sən yayın. Yəni bəhrəbər olaq. Bu beşgünlük dünyamızda deyirdi. Həm friçdə, həm dev olsun arxayın. Bu dördlüş tamaddün döşünü döşünə vuran dünyamızın kolay ehvali halıdır. O deyir şeytan da bizim gibi bir yaranmıştır. Onun da nefes çehmeye hakkı vardır. Emr devin denini kesmekle firişteni besletme isteyir. Emr daha devi sırtıldıp başa almayır. Muhtar bu mevcut. Hazret hakkın mesnevisidir. O çölcə kimi həqiqət günəşinin önündə özünün iradəsini özün muxtar bu mövcud həzzətə hakkin məsnəbisidir. O çölcə kimi həzzət həqiqət günəşinin önündə onun iradəsini özündə bitirməlidir. Amma bu işi yerinə yetirməsə anər rəbbukumulə la səsləyəcədir və onun gözü, qulağı, dili daha həzzətəkün gözü və qulağı və dili olmayacaqdır. Molananın kitabının da adı Məsnəvidir. O cənab Molana hözrətləri, o cənab Səyyib deyir ki, Allahın Məsnəvisinin yoluna işıq salsın və Qurandan özcə ayrı-ayrı qondarma nurları yalan eləsin və ovuclarını açsın. O istəyibdir. Quranın ışığında insanın unudulmuş özünü özünə tanıtdırsın. On məsnəvisi ilə ilahi xırlarından Bu məsnəvisi ilə ilahi çıxarlarından fasilə açanlara gəlovuz və rəhnuma olubdur. O fitratin qızıl açarını insanların əlinə verir. Və elə bu yerdədir ki, rəhmətli həzətəllama ustad Cəfəri arzulayırdılar ki, ay nə olayardı ki, bu kitabın adı məsnəvi yerinə Quranın mənzum açıqlaması olaydı. Mevlana da Mevlana da olan Qurani dərgə. Onu çölcəni günəşdən Məsnəvi-nə Qurandan insanı Allahdan və məxluğu Xalikdən ayrı tanıtdıranlara ayrı tanıtdıranlarla üzləşdirib düzüşdürür. Çölcəni Günəşsiz yeridənlərin hünərindən Çölcani günəşsiz yeridənlərin hünərlərindən elm mücəllis gəybin qabağında durur. Və reybi qırağa qoyduqca özünü ayrı özünə ayrı ayrı qiraətlər axtarır. Elm gəybidən ayrı bir durumda özünü tərifləsə Allahın yaşıl q və ulduzlu göyünün altında özünü bir coğrafiya tanıtırır bu təze qəraət gitgədə cid devli elminə çevrilər və əmrin naqəsini peyləyər Allahdan suvar necə ki hər mövcudun varlığı evlenmeklə baş tutur məlum da məcburdur ki gəybilə izdivac eləsin yoxsa ta dünya dünyadır mücəddid yaşamalıdır və bu təhər yaşamağın da arızəllərinə dəzməli Məsnavi insana o birisi yarısı ilə tanış eləyir Ta eş-iddəx sözün xeyrul bəşər oxudu saldı cəhavna şur və şerr İkrəbəsmirəbbikaləəla V oxudu saldı cəhavana şuruşər yəni bütün məçulların sınırını, mərzini, adların açdı və adların məracına getdi. Qopdu budanndan. Təişi təhxsuzun xeyrul bəşər oxudu saldı cəhavana şuruşər. Qopdu budanndan. Şodan oldu bütün Var ikən bu dünyadan çatdı çökün. Mutu gabla an tamutu. Məsnəvi deyr. O oxumağın məsnəvi deyr, o oxumağı belə eşidəllər. Və hər eşidənə də eşidən deməzlər. Məsnəvi elənki oxumağın eşitməyinin yolu və yönəndimidir. مصنوی ایر بود تهر مح او تهر قومخلا اخم اولنه نبیره یخسا در نآ بدین س خر تا حگ نووا گفت اگر او، احمد بلبول پستستاون هو شد سفیرش حاطف باغ جنان خوب روان شد در همه از او شنید اما به گوش جان شنید آنچه او میخواست او آنسان شنید کوخ ها سر برکشیدند از دمش کاخ ها را زد شرر این خواندنش مجمرش را مجمرش را گشت گیسرها سپند وای وای تاوه کسرا شد بلند خرش با عرش از دمش همکاوسه شد بط گرفتار تب و تلواسه شد با شنیدن می شوی یاور نبی نبی یعنی قرآن با شنیدن می شوی یاور نبی بی شنیدن می شوی ناور نبی ساغل سوز انشاءالله بحثیمزین دالستانه سرانچه جلسه لرده Thank you.